Türkiye'de dəhşətli zəlzələ bölgəsindən təxliyə edilən soydaşlarımız diqqət və qayğı ilə əhatə olunub. Dəhşətli fəlakət zamanı zərər çəkən 11 uşaq ailə üzvləri ilə birgə Elmi Tədqiqat Pediatriya İnstitutunda müalicə olunur. Əməkdaşımız Ağca Ələsgərli bugün onlara baş çəkib. Bina rəsmi üz aşağıya, yuxarıya getdi, gəldi, uyandı. Mən bunların ikisini altıma aldım ki, olsa bana olsun da çocuklara olmasın. Biz oradan çıxacağımızı hiç təsəvvür eləmirik. 5 ildir Türkiye'nin Gaziantep şəhərində yaşayan Vəfa Seydova, 3 oğladı 13 yaşlı Nermin, 3 yaşlı Asel, 2 yaşlı Esila ve hayat yoldaşı Mehmet Kutlu ile birlikte Bakı'ya getirilib. Biz güçlüyük ki, ayağa çabuk kalkarız da ama psikoloji olarak atlatamadık. Buna biraz zor. Burada çok iyi bakılıyoruz. Kardeş ülke Azerbaycan Cumhurbaşkanı İlham Aliyev'e de çok teşekkürlerimizi sunuyoruz. Türkiye'den ülkemize təxliyə olunan vətəndaşlar arasında balaca Ənvərcan da var. Zəlzələ baş verən zaman o 4 günlük olub. Hazırda isə 11 günlükdür. İndi mən soruşacağım elə körpənin anasından görək səhhəti necədir? İndi çox yaxşıdır. Gələndə aşırı xəstə idi uşağımız. Soyuqda olduğu üçün şiddətli bir zəlzələ idi. Yəni uşaqlarımızı ancaq elə püküb adyalara elə özümüzü yəni çölə ata bildik. Uşaqlarına yanaşı onların ailə üzvləri də müayinələrdən keçirilir. Psixoloq və psixiatr dəvət olunaraq həm ailələrlə, həm uşaqlarla söhbətlər aparıb müvafiq tövsiyələr verilmişdir. Müayinə olunmuş uşaqlar arasında 2020-ci il təvəllüdlü Asil Kutlu olan uşaqda deməli yüngül kateral əlamətləri qızdırma olmuşdur. Ona da müvafiq təyinatlar verilmişdir. Digər körpədə yol stresi, yeni doğulmuşun sarılığı əlamətlər baş verdiyi üçün uşağa da müvafiq təyinatlar, müvafiq müayinələrə başlanılmış və hazırda uşağın vəziyyəti kafidir. Müayinələr bitəndən sonra uşaqlar valideynləri ilə birlikdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki sığınacağa yerləşdiriləcək. Yeri gəlmişkən, qardaş Türkiyədə zəlzələdən zərər çəkmiş şəxslər üçün ölkəmizdəki tibb müəssisələrində 2000 çarpayı ayrılıb. Ağca Ələsgərli, Şəhriyar Əhmədli, ATV Xəbər.